pancəli aslan dostum Ya Sərdar bəy etibar həbsdən çıxandan sonra onun milyonlarla insan hava limanında qarşıladı amma sonra etibar bəy ümidləri doğrultmadı axı. Hə nə nədir etibar bəy ümidləri doğrultdu. Həcərpa açıldı ötəsindən gələnmədi. Nə bilim baş nazir oldu ötəsindən nazir oldu ötəsindən gələnmədi. Prezident oldu qoydu qaşlı yerini. Nə nə var də etibar bəy? Etibar bəy gəldi. Bir müddət diktator oldu sonra da Ə, e, xalq cəfəsi açıb edəndə gəldim hakimiyyətlərini vurdular. Etibar Məmmədov deyirlər ki, sağ qalmaqsız ölkəni tərk elə. Bunu çox adamlar bilmir. Hə, zaman-zaman mən o şeylərə məzmur deyirəm. Etibarın deyirlər ki, sağ qalmaqsız ölkəni tərk elə. Fənaşürüm şəxsən mənim özümə deyib şahidi də var. Ramiz Tağıyev istənilən zaman bu dəqiqə əgər qulaq asılsaz, əl qursun üçün. Mənə şəxsən dedi ki, sərdar, balalarımızın canı çüyüb. Tutmaq nədir buları? Bizim məqsədimiz buları məhv eləməliydi. Məbələmə kimləri sadayım. Etibar Məmmədov, Rəhim Qaciyev, Surət Şeynov, Miralim nədir? Cənnəbax, Miralim Bayramov, Mir ondan sonra Arif Paşayev, Ramiz Tagiyev, o zamanın növsən e, Təvodo, o zamanın ki az çox dikbaş adamları vardı. Deyil, bizim məqsədimiz bunları məhfil etmək idi. Bunların qanun arasında da edilə bilmə sürət gətirdi. Və fənan ölməyib, mən olmamışam. Ramstamayım, sağ. Sağ bu dağəzəvurunu təsdiq edəsən. İndi etibar Məmmədov ümidləri də həçün düzdürmədi. Fəranın sözünə baxıb ölkəni tərcil edib getməli idik ki, birdən məhldrərlər. O zaman ümid doğru lazımdı. Etibar Məmmədovun özünə. Gördüyünlər ya ikinci yeyüşünəzə əmr olum ki, əgər sağ qalmaq istəyirsən ölkəni təhsilə. Nəmət Fəran oğlan da həbsdə idi. Nəmdə deyirlər ki, göz sürətlə qtarəfə sə başını oyna çağıc. İndi Ərəp paşası belə hərli idlər Əfsəliməyə e. öldü sağdı ki, hamısı dəişdi. Bunurda yalan danışıram. Ramiz Tağıyev Naxçıvandan 200 adamla gəlib bura dəstəy olmağa, dəstək olmağa kişi. 2 silahlı adamla gəlib ki, ki mücəbbi hakimiyyətə dəstək olacaq. indi bu deyir ki, sən gəlməmisən desə, xəbər gəldi ki, Ramiz Tağıyevə e inanmayın. O Heydər Əliyevin tapşırığımdır deyir. Özləri də oradan bura Heydər Əliyev hakimiyyətə gətiriblər. Dördüyünlə danışıram. E. Ona göre Etibar Mehmet o ütleri doğrultma diyor. Yani mesela onda değil. Etibar Mehmet o şimdi e, harda o da değildi. Adama bir ne <laughs> Eline bir mala verip bir de bir bedre palçık verersen ki divara vur diyorum vurabilirsem. Hala o malanı palçık veren oldu ki Etibar Mehmet o dönü Ama mesela ben Etibar müdafiye süt ha. Tabi o zaman indi e, siyasi kararlar verildi, düz verildi, verildi. 30 ilen verim ama e, konkret meseleler var. Özünüz deyisiz ki, Edibar Məmmədov Türkməndən gələndə əfsanədan Moskvadan gələndə milyonlar adam qarşıladı, elə? Bəs nə tərar oldu ki, milyonlarla adamın qarşısında adam kənarda qaldı? Milyonların hətta bəzən lağa qoyduğu ən yaxşılar da, heç tanımadığı adamlar həmsakitməyə gəldi, nə tərar oldu? Bir onu da düşünün hələ, o zaman cavablar öz-özünə çıxacaq. Yəni elə şeylər var ki, biz burada gecə səhər həkimlə bir-birimizi qırarıq da nəticəyə varmaz. Amma Adalətli olmaq lazımdır. Və bir də deyirəm, mən Etibar Məmmədov vəkili deyiləm. Və e, çox mə, böyük mədə vurma da deyir, amma ədalətli olaraq bir də deyirəm, bax. Məmmədov əsl üstünür də. də Etibardan danışıram, belə etibarlıdır. Əlinsanovdan deyirəm, belə mədələxt olur da. Əlinsanov nazir olub, mələk kimi, mələk deyil. Amma adam sistemin içindən çıxıb görüb. Bir dəfə burada yazmışdılar ki, Əlinsanov haqqında ki, Əlinsanov E, ee, hazır de nazir olsa İlham Aliyev'e yaltaklanmırdı mı? Ben de orada cevabında yazdım ne dedim? Dedim her insan orada diğerleri kimi e, o zaman ne yaltaklanıp dursaydı indi de nazir öldü mü? De, sualı böyle verir. Yani adama evvel o değer e, <laughs> özümü gönderip gider gelmezse adamı yaratmaz koyurlar valla. Adama e, her şeyden kenara koy. Sonra da denen ki bizim müddet doğrultmadı. Nece doğrultacı demedim. Ve çok meseleler var, buralık değil yani. Öyle bile yeri geldi dedim. Bu için dedim, aydın olsun bir şeyler. Buyurun